Əziz izləyicilərim, sizə yenə bir təcili əlimiyanlı deyilərim. Ucu saxla bir mənzil göstərəcəm. Nərimanovda, Düz Metro Parkın yanında yeni binada 4 otaq, 173 kvadrat sahəsi olan bu mənzil təcili satılır Padmaya qiymətinə. Bu binada qiymət təmizli 2000 manatdır, hamınız bunu bilirsiniz. Bunun sahibi izləyicim sizin kimi alıb bunu 2000 manatdan təmir edeyim. O gördüğünüz təmir məsələsindən baxın, qapılar, aboylar, lüsturlar. Çox başımıza ağırdmıyım. İndi Padmaya qiymətinə satır, çünki ona pul lazımdır. 390 bin manat start qiymətlə baba ev satılır. 173 kvadratdır. Gəlin mən sizə görsədim girişdən 16 mərtəbəli binanın biz 13-cü mərtəbəsindeyik hal-hazırda. 2 dənə sürətli lifti var, qazı var binanın, qabağı falan əladır. Bu isə koridor hissəsidir. İstifoldu giriş səsi, təmirin yaşarlıdır. Mən sizə görsədim, girişdə sağda bir dənə hamam otağıdır. Hər bir şey qoyulub, moydadır, vannası, evə lazım olan hər bir şey bu evə qoyulub, satılır. Allah kömək olsun satanın da, alanın da. Bu rubun falan düşdüm da, çamalat dayan vəziyyət belə oldu da. Neylə nə olan, mən sizə göstərməkdir. Bax, bu da qardrobun otağıdır. Bu evdə. İndi mən sizə zalı göstərəcəm. Gəl keçək zala. Əla təmirdə izləyicilərim. Vışısot parketli palıqdan, televizorun yeri, aboy 3 dənə lüstur, pərdə və aboylar. Əşyalar qoy, yaşa. Yəni 390 min manatda bu 4 otaqlı evi rahatlıqla alabilirsin. Bura mətbəxini çatdıra bilməyib mebeli yığdırmağı. Bax, mebel qalıb. Böyük bir kuklası var, balkona çıxışı var, skvazoy mənzildir hər tərəfdən. Buradan gəlirsən koridordan yataq otaqlarına bölünür. Birinci yataq otağı və ikinci yataq otağıdır. Bu yataq otağının da təmiri hamısı balkona. Düz birisi ara baxır balkon. Birbaşa metro parka baxır. Bak bu otaqlı yataq otaqları birbaşa metro parka baxır. Buradan bütün dostlara, qardaşlara mənə tanıyacaq hamı məsləhətdir bu evi almaq. Mənə zəng eləyin. Təcili satılmalıdır. O bir otaqda sizə görsədim. Kansenerlərin yerləri qoyulur. Kansenerlər özü qoyulmalıdır. Yəni, Padmaya qalıb kimindən təmir eləsəz, odur da yəni qiymət olaraq, elə hazır var, biraz qabağa düşə bilərsiniz. Başqa bu otaqda qaldı. Bu otağın içində əlavə hamam otağı da var. İdeal proyektdir. Təmirli hamam otağı, kafe, mətbəx, unitar, özə deyim sizə ki, öz üçün, şəxsi istifadəsi üçün elədiyinə görə bu təmiri yəsi. Yəni, hər şeyi belə deyilə, yaxşısını alır da, yəni reallıq budur, aboyuna filan parəketi, görsün yatağın şeyi, hamısı, bu da balkonu var. Dəyərli izləyicilər, başınızı çox ağırdmayıb, nömrəmlə əlaqə saxlayın, gəlin bu evlərə bir-bir baxın, açarı məndədir, real götürərsiniz inşallah, məsləhətidir. Sağ olun, çox sağ izlədiyiniz üçün.